sağlam qidalanma bizim psixoloji vəziyyətimizə və gündəlik əhval-ruhiyyəmizə böyük təsir göstərir. 22 ildir ki, güvənimizi qazanan, keyfiyyəti və dadı ilə tanınan verilişimizin baş sponsoru Best Beef ət məhsullarıdır. Bu zavodun məhsullarına güvənə bilərsiz. Onların yüksək keyfiyyəti və dadı, hər bir tikədə hiss edilən qayğı sizin və sevdiklərinizin qida seçiminə dəyər qatacaq. Best Beef seçiminizi doğru edin. Verilişin baş sponsoru Best Beef. Salam, axşamınız xeyir olsun. Kanal S-in efirində sənin seçimindir canlı olaraq yayımdadır. Bugün asıllıqla danışmağa qərar verdik. Təbii ki, gündəmi zəbt edən ən aktual və ağrı olacaq ağrı göstəricisinin daha çox görünən tərəfləri alkoqol, narkoloji asıllıqlar. Ümumiyyətlə, onların yaranma səbəbləri, onların yaratdığı fəsadlar bu və digər formada özlərinə və cəmiyyətə nə dərəcədə ciddi xəsarət törədə biləcək kimi formalarla haqqında danışacağıq. Təbii ki, bununla bağlı studiyamıza mütəxəssislər dəvət etmişik. İlk olaraq onları sizə təqdim edək. Mərkəzi Narkoloji, Respublika Narkoloji Mərkəzinin psixoterapevti Ramil Allahverdiyev. Ramil bəy, xoş gəlmişsiniz. Doktor, psixiatr, psixoterapevt Elmir Təhməzov. Elmir bəy, siz də xoş gəlmişsiniz. Hər birinizə dəvətimizi qəbul etdiyinizə görə ayrıqda təşəkkür edirəm. Ramil bəy, başlayaq sizdən. Ümumiyyətlə, belə deyirəm, bu asıllıqların bioloji təsirlərindən, əslində geniş mövzudur, kiçik olaraq bunun morfologiyasından başlamaq istəyirik. Ümumiyyətlə, asıllığa gedən yoldan başlayaq. İlk olaraq nə olmalıdır ki, nə baş verməlidir ki, insan bunlara qarşı ümumiyyətlə meyillikdə maraqlı olsun? Təşəkkür edirəm, axşamınız xeyir olsun. Mövzu çox aktual mövzudur. İlk öncə biz asıllığın mahiyyətinə varmalıyıq. Asıllıq nədir? Əlbəttə, cəmiyyətimizdə asıllığa verilən tərif öz reallığından uzaqlaşır. Bəzilərimiz iradəsizlik kimi baxırıq, gücsüzlük kimi baxırıq, cinayi davranış kimi, əxlaqi dəyişim kimi, etik davranış kodeksi baxımından dəyərləndirilənlər var. Amma asıllığın akademik dəyərləndirməsinə biz baxsaq, asıllıq beynimizin neyrokimyəvi pozuntusu nəticəsində yaranan xroniki bir beyin xəstəliyidir. Ona görə də biz asıllıq prosesində əsas sağalmadan yox, saxlamadan, remissiyadan danışırıq ki, müəyyən bir xroniki xəstəliklərdə bilirsiniz ki, sağalma prosesində çox fərqli dəyişimlər olur. Asıllığa gətirən əsas səbəblərə baxdıqda, bəzi elm ədəbiyyatlarda genetik faktorlarla əlaqələndirilir. Əlbəttə, bunun doğru və yalan tərəfləri müzakirə məsələsidir. Bəzi elm ədəbiyyatlarda əsas biz asıllığı uşaqlıq dövrümüzdə yaşadığımız travmaların nəticəsi kimi baxırıq. Yəni, burada biz bildiyimiz kimi beynimizdə 200-dən çox neyrotransmitter var. Əlbəttə, birazdan doktor yəqin ki, bu məsələlərə toxunacaq. Tibbi tərəfini danışacaq. Orada əsas bizim üçün vacib olan neyrotransmitterlərdən biri endorfindir. Endorfin təbii ağrı kəsicidir. Və biz bilirik ki, dünyanın ən güclü ağrı kəsicisi morfindir ki, bu laborator şəraitdə yaradılır. Amma endorfin morfindən qat-qat güclü ağrı kəsicidir ki, insan beyni bunu özü ifraz edir. Və endorfinin ifrazı artıq uşağın, xanımın hamiləlik dövründə belə uşağın həyatında baş verən bir proseslə əlaqəlidir. Yadınızdadırsa, biz inkişafa verdiyimiz tərif doğumdan ölümə qədər baş verən proses kimi dəyərləndirirdik 30 il, 40 il bundan öncə, amma indi döllənmədən ölümə qədər baş verən proses kimi dəyərləndiririk. Yəni, uşaq vaxtı aldığımız fiziyoloji və psixoloji travmalar nəticəsində endorfin sistemində bloklanmalar olduğuna görə şəxs növbəti həyat tərzində, yeni yetməlikdə və bir yaş, üst daha yuxarı yaş kateqoriyalarında o endorfini xaricdən almağa cəhd edir, ekstrenal olaraq alır və bir növü nəyisə unutmaq istəyir. Özündə olmayan nəyisə narkotikdə tapır, alkoqolda tapır, davranışda, internetdə, telefonda və yaxud qida asıllığında tapır. Burada əsas bizim yönləndiyimiz proses özümüzdə olmayan nəyinsə o rahatladan komfort zonanı digər kənar bir maddədə və davranışda axtarmağımızdır. Burada daha çox genetik faktor rol oynaya bilər. Bax, tazaladığınızda genetik rol mu daha çox üstü? Ümumiyyətlə, düşdüyü psixoloji bir depresiv bir durum mu, yoxsa sosial mühit mi? Bu üç əsas göstəricidə daha çox ən təsir edici amil olaraq hansını götürə bilərik? Təcrübəmə əsaslanaraq onu deyə bilərəm ki, əlbəttə, genetik faktorları biz dana bilmərik. Genetik proqramlaşdırma dediyimiz bir proses var ki, insanın
müəyyən bir xüsusiyyətləri formalaşmağa genetik faktorların əsasında baş verir. Amma uşaqlıq zamanı ailədə baş verən proseslərdir, uşağın yaşam tərzidir, şəxsiyyətin formalaşmasının daha öz qabarıq göstərdiyi qabarıq şəkildə göstərmə məsələsində şəxs müəyyən bir özünü qiymətləndirməyən aşağı düşməsi, özünü günahlandırmalar, mənfi düşüncələr, münasibətlərdə boşluq və s. uşağı o şəxsin daha çox asılı şəxsə çevrilməyinə gətirib çıxardı. Biz burada maddə və davranışı götürmürük. Bəli, bəli. Ümumilik, asılı şəxsiyyət tipinə çevrilir. Bəli, bəli, maddə və asılıq buna da qaydacıyıq. Onu da artıq fərqinə varsınlar. Bəzən bu da çox qarışdırılır. Doktor, birbaşa olaraq bu asıllığın, belə götürək, alkoqol və narkoloji asıllığın birbaşa təsiri sinir sisteminə qarşı yönəlmişdir, doğrumu? Onların yaratdığı təbii ki, burada yüksək negativ psixoloji durum var, qeyri-adekvat hərəkət var, davranış pozuntuları var. Hətta bəzən də bunların bir-birinə, yəni olacaq təsirin o qədər güclü olduğunu deyirlər ki, beyinlə deyir, motor arasında koordinasiyaları belə qırır. Doğrumu bu haqda istəyirəm biraz danışaq? Bəli, yəni istər narkotik asıl. Biz siz biraz kateqorizə eləsək, Ram mənim ora girdi. Asıllıqları 3 spektrda dəyərləndirə bilərik. Kimyəvi asıllıqlar, yəni bura daxildir siqaret, narkotik vasitələr və alkoqol. Hər hansı bir kimyəvi vasitə var və belə deyək ki, bədən bundan asıldır. İkinci davranış asıllıqları var. Məsələn, qumar, oyun. Qadın. Qadın asıllığı. Biz qadını biraz başqa spektrda dəyərləndiririk. Son diaqnostik, yəni bizim... Sosial şəbəkədən asıllıqlar, doğru mu? Sosial şəbəkə asıllığı, telefon asıllığı. Yəni telefon ekran əslində dolayı yoluna oyun asıllığı. Oyun asıllığı. Yəni adam 8 saat, o da həm ekran, yeni yetimlər arasında, uşaqlar arasında ən yaralı asıllığıdır. Bəli, davranış asıllığı var. Bir də münasibətlərdə asıllıq var. Yəni biz asılı insanı dəyərləndirəndə mən indi terapiya ilə aktiv məşğul olan biriyəm. Məsəl üçün siz ondan soruşsanız ki, bağçaya getmişsən, təxmini belə bir cavab verəcək. Mən bağçaya getdim, dayana bilmədim. Ağladım. Axırda yığdılar, dedilər ki, görün, götürün bunu, apar. Orada baxırsınız ki, bir qadın var. O qadın onun anasıdır, ya baxıcısıdır. Ondan ayrıla bilmir. Tərk, orada yaşamın təbii ki, deyək, 3 yaşda biz adətən bağçaya verdik uşağı. Və artıq Ram müəllimin dediyi o genetik faktor orada özünü göstərir. Hətta o tam ailəni başa düşmür, atası kimdir, anası kimdir bilmir. Və məsələn, sosial öyrənmə teoriyası üzərindən baxanda bizim cəmiyyətimiz necədir? Məsəl üçün, çox insan siqaretin bir asıllıq olduğunu qəbul eləmir, çünki ağlını başından çıxarır. Deyim, amma siqaretin özü bir nəticədə kimyəvi asıllıqdır və belə deyək də, asıllığı daha geniş olaraq dəyərləndirsək, bir hərəkəti, davranışı, insanı, maddəni həyatının mərkəzinə qoymaq. Aslı insan səhər yuxudan duranda, məsələn, deyək ki, bir narkotik asılısıdır, onun günü necə tənzimlənir? Bütün hərəkətlər son, günün sonunda və ya günün ortasında və ya günün əvvəlində həmin vasitəni əldə eləmək üçün. O cümlədən də indi bizim son kitabımız DSM-5 deyir ona, yəni o seks asıllığı olaraq adlandırır, amma biz daha çox bəzən bunu qadın adlandırırlar və bunu münasibət asıllığı deyə bilərik və həyatın bir çox parçasında görürsən ki, insan evdə həyat yoldaşından asılı. Kişidir, qadından asılıdır, amma çox da cəmiyyətdə bir asılı kimi görünmür. Yəni, Freydin nəzəriyyəsinə görə asıllığa baxanda isə insanın inkişafını biz 3 mərhələyə bölürük, yəni oral, anal və fallik dövrə. 0-1 yaş ananın məməsindən asıllıq dövrü. Əgər biz 1 yaşa qədər uşağı süt verməsə, yəni dolayı yolla məməni verməsə öləcək. Asılı insanda bu deməkdir. Yəni, o məmə onun üçün həyatda fərqli dövrlərdə fərqli şeylər. Hətta idman asıllığı artıq var. Kitab asıllığı. Ram mənim dedik, qadın... əmək asıllığı var. Əmək asıllığı, bütün gün işləyir. Yəni, bir şey mərkəzdədir. Məsələn, mən insan tanıyıram, deyir ki, mən həftənin 6 gün idman edirəm. Mənə yüksək vəzifə təklif elədilər. Mən o vəzifəyə getsəm həftənin 6 günü, 3 saat, 2 saat idman edə bilməyəcəkdim. Getmədim. Amma idmançıdır və heç bir şey yoxdur. Və bəzən də biz bu spektrların dəyişikliyini görürük. Ümumiyyətlə, doktor, bunlar ayrıla bilmirlər deyə, yoxsa bunlar ümumiyyətlə ayrılmaq istəmirlər deyə? Və bunlarda nədir? Bir ayrılmaq qorxusu mu var? Ya istəyirlər, onu bacara bilmirlər? Bilirsiniz necədir? Yəni, insanın o bir həz mərkəzi var beynində və biz həzzi yaşamda fərqli yollardan əldə edirik. Yəni, mənim dedə endorfinlər, məsələn, dofamin üzərinə də deyə bilərik. Yəni, insanın, deyək ki, uşaq 2 il instituta hazırlığa gedir, hazırlaşır, əmək tökür, tər tökür. Və
deyək ki, qəbul olanda 600-dən yuxarı bal yığıb, evdə hamı sevinir filan, nə olur? Yəni orada bir endorfin, dopamin ifrazı baş verir. Amma bunun üçün 2 illik bir period keçməlidir. Hazır qısa yoldan əldə edir orada bir araq içir, narkotik vasitə vurur, nəmsərdən axşama kimi idman edir, kitab oxuyur. Yəni bu insanlar uzun yoldan həz verən, belə deyək ki, ona doyum verən hormonları əldə eləmək istəmirlər. Qısa yoldan. O qısa yoldan varlanmaq istəyən adamlar var. Həmişə nə olur? Deyir ki, məsəl üçün, reallıq testini itirir də. Yəni, sən bura deyir, nədə ona adı, 30 min xəştə aylıq 15 min qazanasın. Bu cür adamlardır, yəni yaşamları da bu şəkildə görə bilərsən ki, reallığa uyğun deyil. Və sən o hormonları, o keyif verən vasitələri qısa yoldan əldə edəndə təbii ki, zərərli olacaq. Məsələn, mən başqa örnəyə həmişə danışanlara deyirəm ki, deyək ki, otaqda su var bir stəkan və qarşı tərəfində bir parfüm var, alkoqoldur və onun içində su var. Əgər sən suyu doğru yoldan almasan, alkoqolu da içib suyu ala bilərsən, amma alkoqol sənin qida borunu yandıracaq. Bəli, indi üzr istəyirəm, reklam fasiləsini ayrılıq, doktor sonra yenə davam edəcəyik. Reklam fasiləsi. Verilişin baş sponsoru Best Beef. Sağlam qidalanma bizim psixoloji vəziyyətimizə və gündəlik əhval-ruhiyyəmizə böyük təsir göstərir. 22 ildir ki, güvənimizi qazanan, keyfiyyəti və dadı ilə tanınan verilişimizin baş sponsoru Best Beef ət məhsullarıdır. Bu zavodun məhsullarına güvənə bilərsiniz. Onların yüksək keyfiyyəti və dadı hər bir tikədə hiss edilən qayğı sizin və sevdiklərinizin qida seçiminə dəyər qatacaq. Best Beef seçiminizi doğru edin. Verilişin baş sponsoru Best Beef. Reklam fasiləsindən sonra dayandığımız yerdən davam edək. Rami bəy, sizlə davam etmək istəyirəm. Bilirik ki, asıldan əziyyət çəkən fərq etmir. Alkoqol və narkoloji asıldan əziyyət çəkənində birbaşa tez-tez xəstələnmə məsələləri, məsələn, tibbi göz, belə deyək də, artıq onlara doğru meyillik var. Necə? Məsələn, tərləmələr, titrəmələr, həyəcan, ürək döyüntüsünün sürətli artması, burun tutulması, mədə ağrıları, baş gicərlənmə və baş ağrıları və hətta dilinə görə bunlarda daha çox bəzən də aşağı təzyiqin və tənəffüs yollarında olan problemlərə qədər. Bunlara toxunmaq istəyirəm. Ümumiyyətlə, gələn birinci bununla, belə deyək də, artıq asıllıqdan əziyyət çəkən, sizə müraciət edən pasientlərin ilk dəfə anlaşında bu fiziyoloji görünüşlər ilk olaraq sizin diqqətinizi çəkir. Sonra müəyyən tədavi əsasında hiss edirsiniz. Bu müalicə getdikcə bunlarda bu oyanmağa başlayır. Ümumiyyətlə, bu proses necə gedir? İlk öncə onu qeyd eləməliyik ki, hər bir psixoaktiv maddənin insana təsiri fərqlidir. Əlbəttə, qruplar çoxdur, doktor qeyd elədi, DSM-5-də hamısı mərhələli şəkildə qeyd olunubdur. Biz əsas opioid istifadəçiləri və psixostimulyatorlardan əziyyət çəkən vətəndaşlarla görüşürük və hər ikisinin insan orqanizmində yaratdığı təsirlər fərqlidir. Əlbəttə, psixostimulyatorlarda belə bir xüsusiyyət var ki, şiddətli şəkildə absident sindromu yaratmır. Fiziyoloji ağrı o qədər də özün biruzə vermir. Əsas psixoloji şiddətli bir psixoloji istəkdir. Əlbəttə, maddənin kəsilməsindən sonra baş verən müəyyən bir proseslər ortaya çıxır ki, sizin qeyd elədiyiniz o simptomlardır ki, baş ağrılardır, halsızlıqdır, mədə bağırsaq sistemində, ürək damar sistemində ciddi problemlərdir, ürək bulantısıdır, yüksək təzyiqdir, tərləmələrdir. Bunları müşahidə edirik, amma bu qeyd elədiyimiz simptomları ən çox biz opioid istifadəçilərində müşahidə edirik. Çünki opioidlər əslində opioidin beyin funksionallığına da baxsaq, opioidlər əsas beynin psixoloji və fiziyoloji ağrıdan məsuliyyət daşıyan bölgəsində yerləşdiyinə görə bir növ opioidlər ağrı kəsicilərdir. Buna məsələn morfini misal gətirə bilərik, metadonu misal gətirə bilərik, heroini misal gətirə bilərik, tiryaki misal gətirə bilərik ki, bu pasiyentlər mütləq ki, birinci növbədə absident sindromundan xilas olmalıdır. Absident sindromundan xilas olmaq ancaq və ancaq mütləq ki, həkim narkoloq tərəfindən həyata keçirilir. Yəni, bu prosesdə psixoterapevtin, psixoloqun qəti olaraq həkim tərəfindən 12-14 gün müddətində detoksifikasiya prosesi dediyimiz bir proses davam edir ki, adından görsəndiyi kimi bədəndə ki, narkotik maddələrin, psixoaktiv maddələrin detoks olunmasıdır. Yəni, bədəndən çıxarılmasıdır, xaric olunmasıdır. Və burada bizim əsas iki məqsədimiz var. Bir, bədəni qismən də olsa narkotikdən təmizləmək. İkincisi, şəxsi ağrıdan xilas etmək.
dünyanın inkişaf etmiş ölkələrində bu proses psixoterapiya hazırlıq mərhələsidir. Çünki adi özümüzdən götürsək, dişimiz ağrıyanda, başımız ağrıyanda, hər hansı bir psixoloji, fiziyoloji narahatlığımız olduğu təqdirdə ən sevdiyimiz filmə belə baxa bilmirik, ən sevdiyimiz müəllimin dərsində otura bilmirik, heç kimdən ünsiyyətə girə bilmirik. Hətta biz bunu narkotik ağrısı ilə müqayisə eləsək, baxın görün, yəni bu şiddətli bir ağrıdır. Ona görə 12-14 gün müddətində detoks müddəti gedir, əsas burada 3-4 gün müddətində də həkimlərin nəzarətində narkotikin yaratdığı psixoz vəziyyəti aradan qaldırılır. Yəni o reallıq qabiliyyətinin itirilməsi dediyimiz bir proses var ki, şizofreniya bənzər əlamətlərdir. O artıq komorbid xəstəliklər gedir. Onu psixiatr, narkoloq nəzarətində əgər tibbi tərəfi tələb olunursa tibbi tərəfinə aparırlar və yaxud 12-14 gündən sonra artıq siz dediyiniz o simptomlar ortaya çıxır. Çünki artıq bədən narkotiksizdir. Təbii variantına artıq dönür. Hisslər burada, və duyğular bəli, burada ən çox da bizim rastlaşdığımız o bədənsəl dəyişimlərdən də çox psixoloji dəyişimlərdir. Çünki bundan öncəki sualda da doktor ona cavab verdi. Biz nəyə görə müəyyən bir davranışın və yaxud psixoaktiv maddənin asılısı oluruq? Çünki bizim beynimizdə gedən proses bunu tələb eləyir ki, gündəlik həyat tərzimizdə ən qədər davranışlar sərgiləyirik. Maşın sürətli sürürük, maddiyyat qazanırıq, ləzzətli yemək yeyirik. Bəli, bu zaman bizim beynimiz dopamin dediyimiz neyrotransmitter ifraz eləyir ki, tədqiqatlar onu göstərir ki, insan beyni 80 vahiddən yuxarı dopamin ifraz eləmir. Amma adın çəkdiyimiz psixostimulyatorlar qrupbasına aid olan metamfetamin, amfetamin istifadəsi zamanı, əlbəttə efirdən mən 12 adın çəkmək istəmirəm, onun çəkilməsində tərəfdarı deyiləm, 1-ə 2000, 1-ə 3000 dopamin ifraz edir beyin. Və beyin mükafatlandırma sistemi, mezolimbik sistemdə mükafatlandırma sistemi pozulur. Və biz o davranışın, o maddənin asılısı oluruq ki, biraz öncə qeyd elədiyim detoksifikasiya prosesindən sonra beyin dopaminsiz qaldığına görə artıq psixoloji və psixiatrik problemlər ortaya çıxır. Burada depressiyadır və yaxud başqa psixiatrik problemlərdir. Burada qəbullanmaq məsələsi də çox önəmlidir. Amin bəy, bəzilərdə bu asıldan əziyyət çəkən insanlar ümumiyyətlə qəbullanmırlar. Bəli. Nə qədər desək də belə, onu maraqlı deyən insanın mövcud, özünü bəli, belə günahlandırırlar və mühakimə etməkdə, özlərini hər zaman bəraət və haqq qazandırmaqda məndə heç bir. Çünki bəzən asıllığı belə ciddi xəstəlik, pozuntu kimi saymıyor. Biz bunlarla tənzimləmə necə gedir? Bu qeyd elədiyiniz məsələ psixoterapiya hazırlıq mərhələsində və psixoterapiyanın gedişatında çox ciddi problemlər yaradır. Biz bunu ümumi tənqidi fikrin olmaması kimi dəyərləndiririk ki, şəxsin özünə qarşı tənqidi fikri yoxdur. Və bu mərhələdə bir dirənç göstərir, blok qoyur. Psixoterapevtlə öz arasına, valideynlə öz arasına ki, mən asılı deyiləm, istədiyim vaxt istifadə edirəm, istədiyim vaxt dayandırıram, əmək fəaliyyətim qaydasındadır, münasibətlərim qaydasındadır, amma hər gün içmirəm, bir dənə 6-cı gün içirəm və s. kimi hallar, amma 6-cı gün içmək üçün həftənin 1-ci gündən onu iplə çəkir. Ürək döyüntüsü artır, müəyyən bir tərləmə və s. Bazar gündə durur, normal bir həyatda detoks eləyir, birinci gün başlayır işə. Amma bu narkotik maddə üçün də keçərlidir. Məsələn, ayda bir dəfə müəyyən bir kannabioidlər qrupbasına, marixuana istifadə edən pasiyentimiz var. Ayda bir dəfə istifadə edir, amma asılıdır, bəli, asılıdır. Və etdiyi düşdüyü durumlarda heç bir zaman fərqində deyil. Məsələn, o fərqindəliyi yaratmaq üçün də biz artıq psixoterapiya metodlarında orada istifadə edirik müəyyən. Doktor, üç əsas amilə qarşı yönəlik prinsipini daha çox vurğuluyorlar. Psixoloji, yuxu və fiziyoloji. Bu fiziyoloji tərəflərini Ramin bəy ilə danışdıq. Daha çox yuxunun səviyyəsinin aşağı düşməsi. Ümumiyyətlə, bax, bu haqda istəyirəm danışaq. Bəziləri alkoqol içkini qəbulunda belə özlərinə o qədər haqq verirlər ki, yuxum gəlmir, içirəm ki, yuxum gəlsin deyə. Görün, artıq müəyyən maddələrin də qəbulunu, artıq yuxusuzluqdan əziyyət çəkirəm. Bəzən də, bax, düşünmədən belə yuxunu artırıram deyə, amma yuxu probleminin gör nə qədər sıfırlanmasına gətirir. Bax, bu haqda istəyəcəm danışaq. Biz ümumiyyətlə psixofiziyoloji funksiyaları dəyərləndirsək, insanda 3 dənə psixofiziyoloji funksiya var əsas. Biri yuxudur, biri iştahdır, biri də cinsəllikdir və psixiatrik problemlər, o cümlədən asılıq bunların mütləq birini, ikisini və ya üçünü, adətən də bir çoxunu vurub sistemi dağıdır və ya mərhələ şəkli dağıdır. Dediyiniz kimi, yəni bir yüz vururam, yatıram, ya çox gərginəm, bir baş çəkdik, bitdi, getdi. Biz bunu bilməliyik ki, yəni insanların streslə başa çıxma mexanizmləri var. Kim streslə necə başa çıxır? Yəni, divara yumruq vuran var, narkotik istifadə edən var, alkoqol içən var və bizə biz streslə başa çıxmada sağlıqlıdırmı, yox sağlıqlı deyilmi və eyni şəkildə yuxusu pozulub, hər axşam 50-50 içib, yəni sən bir neçə ay sonra alkoqoliksən. Və Ramin bəyin dediyi kimi, yəni
Geçen kabağıma bir video çıkmıştı. Deyir, müasir alkoholikler artık sizin düşündüğünüz kimi değil. Yani istedimden doku hissi gelir, köynekler filan seri gelir, yüzleri başlar temiz. Ama bu şekilde biz tüccar bunlar sosyal içiciliği de yani sosyal yaşamdadır ama şeydi ama bu şekilde insan sahi çoktu ve adeten de bunlar bir zaman sonra veya her hansı büyük bir stresin karşısında şey olurlar. Gederek de dağılmaya doğru gelirler. Ve biz bu muayenede mütləqi yine de eğer belə deyək, indi biz narkotik yani asıllığı ayırsaq bəzi adamlara ayaqdan müalicə verərək şey olur. Yani ambulator xəstəxanaya yatacaq diye bir şart yoxdur. Yani deyək ki adam həftənin 3 günü 300 gram araq içir, işə gedir, gəlir. Yani günlük yaşamdadır, toya gedir, yasa gedir, nə bilim, dostlarla görüşür, bowling oynayır, bütün işləri görür, pul da qazanır. Bu vəziyyətlərdə biz adətən ambulator yani müalicə edir və asıllıqlarda biz bunu bilməliyik ki, müalicədə mütləq ailəni işin içinə almaq lazım. Və siz dediyiniz yerə mən qayıdım, əgər yuxuda problem varsa, bunun belə deyək, bir həkim psixiatra gedib və ya bir psixoloqla görüşüb, onunla görüşmə dəyərləndirmə edib, bəlkə onun vasitəsilə həkimə yönləndirmə eləmək olar. Və deyək ki, hər hansı bir yuxu üçün təyin olunan bizdə bir neçə qrup dərman var indi, onları demirəm. Və biz o dərmanları belə yuxunu tənzimləyə bilərik, amma sağlıqlı yolda. Deyim, hətta dərmanların içində belə asılıq yaradanlar var və ayətən də belə deyək, psixiatriyadakı dərmanları 4 qrup ayırsaq, onların biri, 5 qrup ayırsaq, biri asılıq yaradır. Və daha sağlıqlı yolda, nəinki hər axşam 50-50 içib 5 ay, 6 ay sonra alkoholik status almaqdansa, dərman müalicəsi ilə, o cümlədən psixoterapiyanın özü ilə də insanların yuxusu, iştahı tənzimlənir. Və o şeydə vurguladıq, yəni iştahdan nə olur? Bax, sanki şəxs dayanmadan yeyir, özün qusturur, yeyir, qusturur, yeyir, qusturur. Yəni bu şək bulimiya nevroza dediyimiz. Yəni bu növ bir növ həm qidanı almaq istəyir, deyir, qusandan sonra da rahatlayıram. Yəni onu da biz bir asıllıq spektrində rahat mənim belə ki bayaq dəyərləndirir. Dayanmadan yeyir. Dayanmadan deyir, gecə çox stresliydim, durdum, başladım yeməyə və yediyi şeylərdə kifayət qədər ağır bir. Həm gecə yeyir, gecə yemələri var. Həm də ağır şeydir. Və biz mən biraz asıllıqdan danışmışam burada xüsusilə diqqət əksikliyi, hiperaktiv pozuntuya diqqət çəkmək istəyirəm ki, bu adamların asıllıq potensialları kifayət qədər yüksək. Bunu da bilməliyik, yəni buradan da elə canlı efirdən deyək. Doktor, bir məsələ var. Məsələn, alkoqol istifadəçisi var və alkoqol asıllığından sırf olaraq əziyyət çəkən artıq ciddi bir xəstə var da. Bunu necə tənzimləyir? Məsələn, istifadəçinin göndərişi, belə deyək, tablosu necədir? Asıllığı, bu diaqnoz qoyulanda hansı kriteriyə? Məsələn, ola bilərmi ki, asıllıqdır artıq bunda, ciddi xəstədir, amma müəyyən bir zamanda istifadəçi kimi özünü göstərir. O tablo sizə onu göstərmir, amma əslində reallıq başqadır. Bilirsiniz necədir? Yəni burada da yenə də insanın tibbin digər parçalarında olduğu kimi psixiatriyada yəni xəstəlik yoxdur, xəstə var. Deyək ki, bir adam qumar asıllığı var. Ayda 30 min pul qazanır, 1000 manat itirir qumarda. Bu da asıldır. Tamam, yəni oyunu davam edirsə asıldır. Və digər tərəfində 500 manat qazanır, ayda 1000 manat itirir. Bu iki adamı bir yerə qoya bilmirik biz. Çünki bunun həyatından çıxan parça ilə bunun həyatından çıxan parça. Asıllıq diaqnostik olaraq psixiatriyada bütün xəstəliklər kimi həyat fəaliyyəti pozulmalıdır. Əgər sən yaxşı yatırsan, durursan, yeyirsən, içirsən, cinselliyin normaldır və mən asılıyam deyəmirsən. Bir yerdə mütləq pozmalıdır sənin həyatını. Və insan-insana münasibətləri. Adam içir, işləməyə davam edir. Həyat yoldaşı deyir ki, mən səninlə davam eləmirəm. Niyə? Çünki hər içki məclisi demək, yəni hər axşam içmək, bu maliyyə aparan bir şeydir. Və istər-istəməz evin tarazlığı pozulur. Əgər həyat yoldaşının içdiyi və görə, evə pul gətirmədiyinə görə səndən boşanıbsa, həyat fəaliyyətin pozulub. Yəni, alkoqol sənin həyat fəaliyyətini pozulubdur. Amma o, dediyim kimi də, bu artıq stasionar yatışa gedirsə, vəziyyət kifayət qədər pistir. Və uzun vadədə biz alkoqolu nərdə, harada görə bilərik? Yəni, serrozla birbaşa elmi araşdırmalarda əlaqə əldir. Yəni, serroz olanların böyük əksəriyyətinin alkoqol istifadəsi var. Ağciyər xərçəngi olanların, yəni müəyyən o, indi səfərimizdə kiçik hüceyrəli ağciyər xərçəngində siqaret asılıqlarıyla birbaşa 90-95% əlaqəlidir və yaxud da narkotik azaltan bütün sistemi vurur, dağıdır. Və alkoqolun da ən daha çox göstərici qara ciyər fəsadlarıdır da, başlayır piylənmədən, hepatitis, sonra sirrozda. Qumar da ən çox pul üzərinə təsir edir. Yəni biz bir günə, bir gecədə deyək ki, 20 min manatlıq alkoqol, narkotika istifadə edən var, amma 20 min manatı qumarda uduza bilərik bir gecədə. Bu da həyat fəaliyyətinin pozulması maliyyə üzərində göstərir. Yəni qumarbaza belə baxsaq,
heç bir kimyəvi asıllığı yoxdur. Ona görə də yəni biz xəstəliyə yox, xəstəyə baxırıq və orada kobud şəkildə iki qrup var. Yatışa ehtiyacı olanlar, ayaqdan gələnlər. Bunların ora gətirilməsi məsələsi də var da, hansı vəziyyətdə bunlardan ambulator müalicə və hansı vəziyyət stasionar? Stasionara vacib və mütləq olanların könüllü gəlişi ümumiyyətli üstünlük təşkil, yoxsa bunların məcburi gəlişdir, ailələr mi təşkil edir, necə olur? Yəni, mən çox da belə, mən alkoqol içirəm, narkotika çəkirəm, özü durub gələn olmur. Zaten ailə təzir eləyir və ailənə münasibətlər körlanmasın deyə durub gəlirlər. Ya da hər hansı bir çıxarı olur. Məsələn, gəlir deyir ki, doktor, sən mənə kömək elə, ananın başa sağa ki, mənə pul verirsin. Məsələn, mən belə müayinələrdə olmuşam. Adam narkomandı, gəlib müayinəyə, yəni söhbət əsnasında başa düşmüşəm ki, narkotik vasitə istifadə edir. Demişəm, sən müalicə almalısan. Deyirsən, mama deyilən deyir, evi satmalıyıq, bir dənə əlavə evimiz var. Amma bir dənə, mən düzələcəm. Adamın mənim yanıma gəlmə motivasiyası evin satılmağıdır. Ola görə deyib ki, bir dənə bu yolu yoxlayım, görürüm nə çıxır. Adətən özləri gəlmirlər, ailəni təkid edir, ya da çox pis vəziyyətdə gəlirlər. Yəni, o sosial məhələdə, yəni sosial, o dediyimiz kimi, ambulator müalicəyə ehtiyacı olanlar özü belə keyfinlə, bilmirəm, belki Ram mənim təcrübəsi var. Keyfinlə mən xatırlamıram kimsə gəlsin ki, mən həftə 3 dəfə içirəm. İçməyən pasiyentlər deyək. Bir dəfə yaz almaq istəyirəm, deyə bir şey yox. Əslində, doktor, sən Respublika Narkoloji Mərkəzində müraciət edən şəxslər qanun vericiliyə uyğun olaraq iki formada müalicə alırlar. Biri məcburi müalicədir ki, hüquq mühafizə orqanları tərəfindən yönləndirilir, məhkəmə qərarı olmalıdır, minimum 6 ay, maksimum 2 il. Bu, cinayi davranış üzərindən verilən cəza deyil, sağlamlıq üzərindən verilən məcburi müalicədir. Bir də var könüllülük prinsipi. Əslində, mən onu məqalələrdə oxuduğum, yazdığım müəyyən bir məqalələrdə iki yerə bölmüşəm ki, könüllülük də iki yerə. Formal könüllülük var, real könüllülük var. Real könüllülük şəxs özü istəyərək müalicə almasıdır, artıq sonuncu mərhələdədir. Formal indi valideyn tərəfindən cəzalandırılaraq gətirilir, mükafatlandırılaraq gətirilir. Bunun da psixoterapiyada və müalicədə effektivliyi, yəni çox azdır. Rami bəy, müalicə zamanı bu terapiya dönəmində valideynlər övladlarından həmin ailə üzvləri kənarlaşdırır, ümumiyyətlə görüş falan təşkil olunmasında müəyyən məhdudiyyətlər qoyulur, doğrumu? Bəli, Respublika Narkoloji Mərkəzi qapalı müəssisə olduğuna görə. Nə qədər görüş müddəti arasında interval nə qədər zaman çəkir, məsələn, neçə aydan bir, həftədən bir? Şəxsin ümumiyyətlə görüş qadağandır. Çünki şəxs artıq müalicəyə yönləndirilir, ailədən, yaxın qohumlardan bir nəfər müəyyən bir sənətlə təmin olunur ki, ona müəyyən bir tələbatlarına uyğun ərzaq gətirər, siqaret gətirər və s. Ondan başqa görüş icazə verilmir. Onun da görüşündə icazə verilməməsi əslində dünya təcrübəsində də bu var. Emosionallıq baxımından, müəyyən müalicədən yayınma, diqqətin evdə qalması. Dostların narkotik gətirir. İndi o şiddətli, ciddi şəkildə bəli, yoxlanılır hamısı. Yəni o çox ciddi şəkildə dostu da gəlsə, atası da gəlsə. Çünki biz bilirik ki, narkotik maddə istifadəsi varsa bir manipulyasiya var. Manipulyasiya var. Reklam fasiləsində çıxaq. Reklamdan sonra sizə önəmli bir məsələ ilə bağlı sual verəcəm. Reklam fasiləsi. Verilişin baş sponsoru Best Beef. Reklamlar bitdi. Rami bəy, qaldığımız yerdən davam edək. Bayaq terapiya ilə bağlı danışırdınız. Ümumiyyətlə, bu asıllıqların müalicə metodu, dünyada mən bildiyimə görə alkoqalizm müalicəsi yoxdur. Burada psixoloji medikamentoz müalicə terapiyası gedir, amma sırf olaraq. Ümumiyyətlə, bu terapiya üsulu, bax, müalicə üsulu sizin, bax, həmin o asıllığı əziyyət çəkən insanlara necə aparılır? Bu, fərdi yanaşma konsepsiyasına görə bölünür, individual bir məsələdir. Məsələn, bir insana yanaşma mexanizmi başqalarında o qədər də özünü tam doğrultmaya bilər. Bu mövzu çox aktual mövzudur və çox üzülərək qeyd edirəm ki, çünki psixoterapiya elə bir prosesdir ki, əslində psixoterapiyanın da yazılmayan bir qanunları var ki, faydan yoxdursa zərər verməyəcəksən. Yəni, biz psixoterapiya biraz dırnaq arası yanaşdığımıza görə çoxu zaman o effekti də ala bilmirik. Amma dünya təcrübəsində, asıllıq prosesində biraz öncə qeyd elədiyimiz medikamentoz müdaxilədən sonra bizim üçün vacib olan şəxsin müəyyən bir metodlarından istək mərhələsinə gəlməsidir ki, artıq psixoterapiyanı sərbəst şəkildə qəbul eləsin. Əlbəttə, çox psixoterapevtik ekollar var. Kognitiv davranış terapiyası var, psixoanaliz var, geştalt var, akseptin komitiment terapiya var, şema var, EMDR var. Amma ümumi dəyərləndirsək dünya üzərində aparılan tədqiqatlarda, hal-hazırda, maddə asıllığında ən effektiv terapiya kognitiv davranış terapiyasıdır.
Çünki kognitiv davranış terapiyasında biz birbaşa düşüncənin dəyişilməsinə gedirik. Yəni burada o Epiktetosun da yaxşı bir sözü var. Deyir, bizi narahat edən hadisələr deyil, hadisələrə yüklədiyimiz mənadır. Ona görə bu hadisələri biz bir tərəfə qoyub, bu düşüncələri, normal, pozitiv düşüncələri, mənfi düşüncələrin yerinə qoyduğumuz təqdirdə həyat tərzində də müəyyən bir effektivlik artır. Amma artıq fərdi baxımından yanaşırıq, qrup terapiyası baxımından yanaşırıq, artıq bizim əlimizdəki kontingentə görə dəyişir bu. Maddi asıllığında qrup terapiyaları çox effektivdir. Çünki burada şəxsdə bir düşüncə formalaşır ki, mən tək deyiləm, mənim kimi əziyyət çəkənlər çoxdur və qarşılıqlı şəkildə təcrübə bölgüsünə gedirlər. Hə, bir məsələ də var ki, doğru bildiyimiz yanlışlar silsiləsinə aiddir ki, 12 addım proqramı. 12 addım adından görsəndiyi kimi bir proqramdır, bir terapiya deyil. Bir evidence base yoxdur, bir elm əsası yoxdur. 2 nəfər alkoqol qəbulu nəticəsində psixi və davranış pozuntusundan əziyyət çəkən şəxs tərəfindən yaradılıb 36-cı ildə və müəyyən bir dini inanclara yönəlmə prosesidir. Yəni onu heç bir psixoloq, psixoterapeut, psixiatr 12 addım proqramı təlim almışam, bunu həyata keçirə bilərəm deməsi elmi araşdırmalardan çox uzaqdır. Yəni biz əgər bir psixoterapevtik modeli araşdırırıqsa asıllıqda, mütləq ki onun elm əsaslarına baxmalıyıq. Hansı effektivliyi var və s. Və sizin sualınıza da qayıtsaq konkret olaraq deyə bilərik ki, fərdi terapiyalarda aparırıq, qrup terapiyalarda aparırıq. Birinci bizim məqsədimiz hazırlıq mərhələsidir. Motivasiya edici görüş texnikası ilə şəxsi motivasiya mərhələsinə gətiririk. Sonra artıq tənqidi fikir yaranandan sonra biz onun psixoloji problemlərdir, uşaqlıq travmalarıdır, motivasiyasıdır, yox demə bacarığının aktivləşdirilməsidir, istək mərhələsində hansı addımlar atacaq, ev tapşırıqları veririk, məsuliyyət yükləyirik və şəxs özündə olmayan o sıradan çıxmış vərdiş və bacarıqları artıq sərgiləməyə başlayır və yenidən onu bərpa edir. Burada bu xəstəliyin yaşı müalicə terapiya üsuluna təsir edirmi? Bəli, bəli. Burada həm şəxsin hansı maddədən istifadə eləməyi və bu maddə istifadəsi zamanı hansı şəxsiyyətə yönümlü deqradasiya prosesi baş verib, geriyə inkişaf, hansı vasitə ilə qəbul eləyib. Əlbəttə, maddənin qəbulunda biz baxmırıq bu müəyyən bir çəkmə vasitəsi ilə, inyeksiyon yolla qəbul eləyib. Düzdür, orqanizmə təsir eləyir. Amma şəxsin yenidən bərpası prosesində işimizi ləngidib və yaxud tezləşdirə bilər bu prosesdə. Yəni, şəxsin biri var 10 il heroin istifadə eləsin, biri var 5 ay heroin istifadə eləsin. Və burada bir məsələni də qeyd eləmək istəyirəm ki, çoxu zaman, məsələn, tədqiqatlar onu göstərir ki, narkotik maddəyə gələn insanlar 85% yeniyetməlik yaş dövründə gəliblər və əksəriyyəti təbii narkotik maddələrlə gəliblər. Çünki beyin onu təhlükə kimi görmədiyinə görə tolerantlıq yaranır və sonradan daha çox keçid forması bir növ trampilindir. Əksər kimyəvi, yəni sintetik narkotik maddə istifadəçiləri təbii narkotik maddələrdən başlayıblar. Çünki beynin bir funksiyası var, daha çox istəyir, daha tez istəyir və baxırıq ki, artıq sonuncu mərhələ asıllıqdır. Doktor, fetal alkoholizmlə bağlı çox belə deyək də artıq son dönəmlərdə əziyyət çəkənlərimiz, əslində bunları gizli saxlayan, bunu çox adiləşdirən və bəsitləşdirmək kimi bir tablolar sərgiləndi. Bax, bununla bağlı istəyirəm, yəni hamiləlik dönəmində hamilə xanımların alkoqol istifadının ifrat dərəcədə qəbulunun fəsadları, göstərişləri və övladlarına yansıma. Ramin bəy toxundu bayaq, yəni artıq insanın yaşamı embriyo dövründən başlayır və Çində ciddi araşdırmalar var, yəni psixoembriyo ilə bağlı. Yəni, hətta mən deyərdim ki, psixoloji olaraq geriyə bir az da geçsə, yəni hamiləlikdən əvvəl, yəni döllənmədən əvvəlki ruh halı önəmlidir. Yəni şəxs deyək ki, bu insanla necə münasibət qurur, bunun sevgilisidir, təsadüfi cinsəllikdir, yoxsa həyat yoldaşıdır. Yəni buna qədər araşdırmalarda bu nəticələr üzə çıxır. Yəni ananın istəyir hər hansı bir vasitə istifadə eləməyi hamiləlikdə və ya hamiləliyin öncəsi yaxın dövrdə. Yəni, istifadə eləməyə biz bunu deyirik, yəni davamlı istifadəsi heç bir halda, yəni dölə, uşağa xeyir verməyəcək. İstər fizioloji olaraq bunun sübutları var, yəni inkişaf geriliklər olur, erkən doğumlar olur, 6 aylıqda olur bu uşaqlar və fetal alkohol sindromu dedik, doğuşdan sonra bir vəziyyət yarana bilər. Və bunu biraz cəmiyyətdə, belə deyək də, indi biz yarı mühafizəkar, yarı daha modern bir cəmiyyət olduğumuza görə bəzi yerlərdə belə
qadının və yaxud da ki, hamilənin alkohol istifadəsini belə böyük bir, mən məsələn görmüşəm, və cəsarət kimi dəyərləndirilər. Amma heç bir halda tibbən bu doğru deyil. Nəinki bir yəni, hamilə olmayan bir qadının, yəni digər insanların da. Düzdür, biz həyatımız boyu nə vaxtsa alkoholla təmas edirik. Bütün insanlar, deməyək, müəyyən qısım insanlar nə vaxtsa narkotik vasitə ilə təmas edir. Və bu təmas mütəmadi ya da mütəmadi. Amma biz psixanalitik olaraq baxsaq, bir növ dölü məhv etmə arzusu. Şuur xaricində, hər hansı, əgər düzənli içirsə bir anı hamiləyikdə, çəkirsə, nə bilim, narkotik vasitə istifadə edirsə, nə bilim, bütün günü qumar oynayırsa, oyun asılılığı varsa, bir də pasif şey var, biz həmişə onu deyik. Yəni, bu analar ciddi problemlərə hazır olmalıdırlar və bu cür uşaqlar istər gələcəkdə o inkişafda fiziyoloji olaraq, istər də psixoloji olaraq ciddi təhdid altındadırlar. Yəni, doğuşdan sonra həmin uşaqların dünyaya gəlməsində qüsur olaraq ilk öncə, bunlar da fiziyoloji qüsurdur, zəka qüsurudur, yaranması? Yəni, daha çoxdur və belə deyək də, inkişafları sağlıqlı kontrollərə görə daha geri olacaq. Yəni, bilə-bilə bir növ məhv eləməkdir. Yəni, sən bilərək, istəyərək, yəni, anlaqlı düşüncə, anlaqlı şəkildə, yəni, dölüb pasiv məhv etmə arzusudur alkohol istifadəsi, nə bilim, hamiləlikdə narkotik istifadəsi, hamiləlikdə nə siqaret, siqaret çəkənlər də çoxdur bu arada. Bəzən doktor bunu bilirsiniz, nəyə əlaqələndirirlər. Bizdə bu psixologiya deyir, postnatal depressiya deyirlər, doğuş öncəsi və doğuş sonrası. Deyirlər, depressiyaya düşdüm və heç bir zaman həyatımda içki qəbul etmirdim, çox az miqdar, amma hamiləlikdə sürətli və intensiv olaraq içkiyə artıq sövq eləməyə başladım. Bu da mənim düşdüyüm depressiya məni gətirdi kimi. Nə dərəcədə bunun bir-birinə bağlantısı var, bilmirəm, amma hər halda mistik. Bağlantı, bilirsiniz, insanlar elədiyi bəyəliyyətdə, hərəkətlərə, mütləq bir məntiqli cavab axtarlar və hər kəsin öz dünyasında bu məntiqli cavab var. Depresiyaya düşdün, həkim psixiatr var idi, qısa yoldan geçsək, la psixoterapiya uzun gedərdin, orada bir sənə bir yarım saat, bir saat müayinə edib bir dərmanı yazardın. Yəni, alkoqola verdiyin pula dərman ala bilərdin. Hətta biz hamiləliyində məcbur qalanda ilk 3 həftədə, yəni ilk 3 ayda, üzr istəyirəm, qalmayanda da biraz idarə edə bilirsə, 3-cü aydan sonra antidepresanları, antipsixotikləri, hətta məcbur qalanda duyğu durum stabilizatorlarını veririk. Çünki niyə görə? Araşdırma deyir ki, ananın bu boyda depresiv epizodda davam eləməyinin riski sənin verdiyin dərmanın riskindən dəfələrlə çox. Ona görə də hətta bizim güvənli dərmanlarımız var. Düzdür, hamilələr üzərində elmi araşdırma aparmaq etik deyil. Bunu bir-bir araşdırmaq olmur. Yəni, biz hamilələri alıb təcrübə olaraq istifadə edə bilmirik. Amma nəticədə uzun illərin sınağından çıxan, yəni xəstə bildirimləri ilə davam edən daha güvənli dərmanlarımız var. Və bir növ bu insanlar bəhanə tapırlar. Dediyim kimi, bəziləri, məsələn, indi hazırki dünyada psixoterapiya xidmətləri filan bahadır, bunun əl çatımlığı azdır, mütəxəssis sayı azdır. Amma dərmanla bağlı əl çatımlığı o şəkildə deyil. Ölkəmizdə dərmanlar var, hamısı təmin olunur. Həkimlər var, dövlət xəstəxanasının həkim psixiatrları, narkoloqlar var. Şərait var, sadəcə işləyə olması yetər. Yəni, arzu olmalıdır. Bəli, arzu olmalıdır. Bir də burada, doktor, bir məsələyə toxunum. Burada bu asılılıqlarda çox qabarıq olan bir məsələ yaddaş itkisidir. Hı-hı. Baxın, hətta bunu demensiyaya qədər gəlib çatmasına qədər artıq bu haqda danışılır. Hı-hı. Yəni, yaddaşı bu dərmanların qəbulu, onların müalicəsində içilən qəbul dərmanların mı təsiri yaddaşımızı itirməyə yönləndirir? Yoxsa bu asıllıq zaten getdikcə yaddaş itkisini özünü yaradır? Yəni, bunların heç bir daha çox artıq bilirsə, cəmiyyətdə bu mübahisə yaradacaq, müzakirə predmeti olub ki, həmin dərmanların qəbulunu qəbul etmək istəmirəm, nədən deyə soruşur. Çünki yaddaşda problem yaşayacam deyə. İndi biz belə deyək də, bir dəfə bir həstən mənə demişdi ki, narkotik vasitə istifadə edir, deyir, doktor, sən dərmanı məziyan eləməz. Dedim, narkotik qədər eləməz. Baxın, yəni, məntiqsiz, bəli, düşüncənin fəsatı. Yəni, mənim dərmanı sənin düşdüyün istifadə elədiyi narkotikadan %100 şey deyil. Belə deyək də, biz bir yerdə susuz qalmışıq, bulaqdan su axır, amma bir çirkli su var da. Yəni, ola bilsin ki, biz o bulağın suyunu test eləməmişik, amma fakt görəcək ki, şəffaf su axır. Hər halda o, də bilim, palçığın içindəki sudan daha xeyir. Yəni, bu müqayisəni eləmək istəyirəm mən. Eləyirəm də və bilməliyik ki, yaddaş pozğunluğuna filan gətirmir.
bizim dermanların büyük bir kismi asıllıq yaratmır. 6 ay bir il ərzində istifadə olunur, bir çoxunda kəsilir və belə deyək də, qeyri-sağlam başa çıxma yollarının hər bir halda yaxşı və maliyyətləri də o qədər baha deyil psixotrop dərmanları. 3 manat, 5 manat, 6 manat, nə bilim, 10 manat, 20 manat civarında dərmanlardır. Yəni, bir kofe qədər qiyməti var. Bir stəkan kofe, bir aylıq dərman. Ona görə insanların bir çoxu da həm də psixiatra, narkologuna görə getmir ki, məndə bir problem yoxdur. Yəni, özü ilə bağlı şiddətli inkarisində olan adamlar var. Yəni, mən bu şəkildə deyə bilərəm ki, yəni, insanların bir növ yanaşması, arzusu olmalıdır və psixoterapiya gedə bilməsə belə həkimə gedə bilərlər. Hətta dövlətimiz nəticədə qurumları var, statistik yerləri var, yəni Bakıda, rayonlarda, rayonlar arası psixiatriya xəstəxanaları var. Yəni, ölkənin dörd bir yanında düz sayları az da olsa həkim, psixiatr və narkologlar var. Onların istəyi ilə bağlı bir şeydir. Müalicəsi ümumiyyətlə, belə deyək, müalicə nəticəsi uğurlu olan və yaxud da gecikmiş dönəmdir və heç bir formada müalicə olunmayacaq deyənlər daha çox üstünlük hansı təşkil edir? Məsələn, müraciət olunanlarda daha çox bu da, belə deyək, artıq deyirlər ki, bu asıldan əziyyət çəkənlər heç bir formada müalicəsinə qarantımız yoxdur, güvənimiz yoxdur deyəcək. Amma burada təbii ki, sizin də çox gecikmiş dönəmdir, edə biləcəyimiz heç bir şey yoxdur deyəcəyimiz bir məqam olurmu? Belə bir məqam yoxdur. Hər bir halda həkimlər daha irəli səviyyədə, hətta bizim Türkiyədə müəyyən xəstəxanalarda, yəni psixiatrik reanimasiyaya qədər var idi. Yəni biz müəyyən sendromlar vardı, alkoqolu içəndən sonra ağlı başından çıxır, bayaq siz onu dediniz, demensiya filan dediniz. Yəni elmi araşdırmalar göstərir ki, alkoqol narkotika istifadəçiləri daha çox demensiya. Zaten bir çoxu demensiyaya gəlib çatmır. Ona qədər ya qaraciyər sirrozundan, ya indi siqaretə toxunmuş burada, acıya xərçəngindən, ya da yəni narkomanın orta ömrü normal insanlara görə bir 20 il qısa. Yəni bu və ya digər şəkildə ölmə aparır. Məsəl üçün, nə görürük televizorda? Qəzaların müəyyən qismində alkoqol, narkotika var. İndi dövlətimizdə cəzaların miqdarını artırırlar. Yəni, periodozudan ölən nə qədər narkoman var? Yəni, vurur, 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 bir də görsən bir gün nə vurduğunu bilmir. Ona görə də biz bilməyik ki, bu adamların orta ömrü qısadır. Yəni, belə siz 80 il yaşayan narkoman texniki görənməz. Yəni, bu haradasa özlərinə biraz bəraət qazandırır, haqq qazandırmaq üçün müəyyən bəhanələr də ki, uydururlar. Ramin bəy, nə edək ki, bizdə bax bu xəstə daşıyıcıları, asıllıqdan əziyyət çəkənlərin ümumiyyətlə ya olmasın, ya kəskin surətdə azalma getsin, nə edə bilərik ümumiyyətlə, edə biləcəyimiz nə isə varmı? Əslində, problemin həlli daha təməl səviyyəyə enməklə həll oluna bilər. Mən düşünürəm ki, asılı şəxslərin müalicəsidir, cinayi davranış həyata keçirən insanların hüquq mühafizə orqanları tərəfindən aşkara çıxarılıb onların cəzalandırılmasıdır. Bu işin tam nəticəsinə uyğun olaraq gedən prosesdir, mütləq ki, olmalıdır. Biz əlbəttə layihələr də həyata keçirməliyik, orta məktəblərdə də şagirdlərlə görüşməliyik və s. Amma biz əsas suallardan biri, necə eləyək ki, asılı şəxslər yetişməz? Asılı şəxslərin yetişməməsi ilə bağlı əsas burada bir eksperimenti danışmaq istəyirəm, çox vaxt azalmayacam. Doktor Aleksandr bir otaq götürür, sanları doldurur otağa və otağın divarın deşib iki boru çıxardır. Biri sadə su olur, biri də heroinli su olur. Müşahidə aparır, baxır ki, əksər sanlar gedir, heroinli su içir. Absident sindromu, ağırdan əziyyət çəkirlər, normal münasibət yoxdur və bir müddətdən sonra eksperimentin gedişatını dəyişir. Borulara əl vurmur, amma otağı eləyir bizim dilləndəsək cənnət. Rəngli toplar, rəngli sıçanlar, cipsi, pendir və baxır ki, əksər sıçanlar gedir, hamısı sadə su içir, heç kim gedib heroinli su içmir. Buradan belə fərziyə irəli sürür ki, biz heç birimiz doğularaq asılı şəxs olmuruq. Heç birimiz doğulanda cinayətkar doğulmuruq, faydalı şəxsiyyət kimi doğulmuruq. Bizi o formaya salan cəmiyyət və ailədir. Ona görə də, məsələn, mən bunu həmişə deyirəm, orta məktəblərdə aparılan təbliğat əlbəttə, dövlətimiz tərəfindən tapşırıq verilir ki, sən bu işi aparmalısan. Amma o işi professional şəkildə aparmaq artıq mütəxəssisin üzərinə düşər. Düzgün istiqamət üzrə getmək lazımdır. Bəli, indi orada şprit şəkilləri göstərirlər, maddə şəkilləri göstərirlər 5-ci, 6-cı, 7-ci, 8-ci siniflərə. Sonra deformasiya olunmuş sümük göstərirlər. Əvvəl belə idi, narkotikin nəticəsində belə oldu. Bəli, əksinə şagirdlərdə maraq formalaşdırır, müəyyən bir travma yaradır. Burada əsas aparılan işlərdən başlıcası şagirdlərdə daxili və xarici resursları aktivləşdirmək lazımdır.
adekvat özünü qiymətləndirməni həyata keçirəcəyi, özünü günahlandırma sıfıra düşəcək, gündəlik həyat tərzlərində qarşılaşdıqları fövqal vəziyyətlərlə necə mübarizə aparacaqlar, yox demə bacarığını aktivləşdirməliyik, mütaliyyə yönləndirmək, idmana yönləndirmək, valideynlərlə mütəmadi olaraq psixoterapevtik işlər yaratmaq və şəxsiyyət normal şəxsiyyət kimi, özünə güvənən şəxsiyyət kimi formalaşdığı təqdirdə heç vaxt asıllığa yönəlmir və asıllıqdan uzaqlaşdırılmaq üçün ən ideal variantlardan biri ancaq övladınızla ünsiyyətə girin. Onu dinləyin, qiymətləndirin və söz haqqı verin. Doktor, son olaraq çox qısaca bir cavab alacağım. Son bir dəqiqəmiz qalıb. Terapiya olunmasa bu belə deyə də xəstəliklər sonucunda nə baş verir? Yəni, biz indi multidisiplinar yanaşsaq belə eləyəcəyik. Mütəxəssis, ailə, xəstə işin içinə cəlb olunacaq. Əgər mütəxəssis, yəni, deyək ki, psixoloq və ya klinik psixoloqsa mütləq bir həkim işin içinə alacaq. Həkim isə mütləq bir psixoloq, klinik psixoloq işin içinə alacaq. Və bir bütün olaraq sistemə baxmalıyıq. Məsəl üçün, baxsan ki, ailə uşağa pul verməyə davam edir. Yəni, bir çox valideyn, mən valideyn tərbiyəçisiyəm, uşağını tanımır, başa düşmür. Bir balam istəyir şey. Yəni, bu ailələrdə öz valideynlərində yox, öz valideynlərində bir asıllıq olur. Bədən genetik faktorlara toxunduq. Yəni, ana da oğlundan asıldı, oğlan da narkotikdən asıldı. Bəli. Bu zəncir vurub bütün sistemi dağıdır. Nə yedi, nə inədi. Ona görə, ailədə nə etməməli olduğunu biləcək, mütəxəssis, yaxşı mütəxəssis tapacaqlar və şəxsin ən önəmli narkotik vasitədən qurtulma arzusu. Sağalır mı, sağalmır mı, bunu deyim son olaraq. Yəni, bunda bir şəkər xəstəsi kimi baxarsınız. Bəli, xronik xəstəlik. Təşəkkür edirəm hər birinizə. Axır efir vaxtımız bitdi. Yenə də sonucda bu qədər danışıb baxan mütəxəssislərimizin dediyi də yenə son gəldiyimiz qənaət yenə də sağlam düşüncəyə söykənəcək, sağlam sütunlu ailədən başlayır. Demək ki, övladımızı hər zaman zaman, sevgi, qayğı və diqqətdən əsirgəməməklə və onları yalnız zamanda uzun müddət buraxmamaqla bəlkə də bütün bunların qarşısını almış olacağıq. Bugünlük bu qədər. Salamat qalın, gecəniz xeyrə qalsın.